Bəli, elə hadisələr var ki, biz bunlara bədbəxt hadisələr, yəni qəza hadisələri deyirik. Verilişin aparıcısı Rəhman Həkimzadə. Qəza hadisələrindən və ya bədbəxt hadisələrindən eləsi var ki, insan oğlu bunları idarə edir. Elə hadisələr var ki, əziz tamaşaçılarımız, hələlik insana məlum olan elmlər bunu idarə edə bilmir. Belə qəzalardan biz zəlzələləri göstərə bilərik ki, hal-hazırda insan oğlunun elminin qüdrəti zəlzələlərin dəqiq vaxtını və müddətini təyin etməyə imkan vermir. Lakin bir sıra qəzalar var ki, biz onların vaxtını, müddətini təyin edə bilirik və bunları aradan qaldırırıq. Lakin elə hadisələr də var ki, onlar bizim öz əlimizdədir və bu hadisələri biz törədirik. Yəni, insan oğlunun məhsuludur, od insanın istifadə etdiyi bir vasitədir. Bax, bu vasitə bəzən görsən sənayemizin inkişafına, insanın özünün haradasa bir yararlanmasına qulluq edirsə, bəzi hallarda od insanın bədbəxt hadisəsinə, onun cisminin və ya maddi vəsaitinin itirilməsi ilə nəticələnir. Bax, bunlara biz qəza hadisələri və yaxud bədbəxt hadisələr deyirik. Bugünkü verilişimizin mövzusu da elə onlardır. Qəza hadisələri, onlarla qarşı profilaktika tədbirləri. Bax, bu qəza hadisələri hansılardır? Əsasən, qəza hadisələri hansı səbəblərdən törənir və bunlara qarşı hansı profilaktik tədbirlər aparmaq lazımdır? Əziz tamaşaçılar, bax, bu verilişimizdə biz onları aydınlaşdıracağıq. Həmişə olduğu kimi verilişimizdə bizə çox hörmətli mütəxəssislər, dəyər verdiyimiz insanlar bizə kömək edirlər. Çox təcrübəyə malik olduqları üçün qeyd etdiyimiz hadisələr barəsində doğru, dürüst bizə danışırlar. Alqışlarımızla ekspertlərimiz studiyaya gəlsinlər. Əziz auditoriyamız, siz daima mənimlə olacaqsınız. Yəni, siz xalqın bir nümayəndəsisiniz. Biz həmişə xalqın tərəfini saxlayacağıq. Azərbaycan xalqına, Azərbaycan ictimaiyyətinə nəyin yaxşı və nəyin pis olduğunun istiqamətini göstərəcəyik. Od və alovla işləyən bir qrup insanlar var ki, odun səmərəsindən bir istifadə edirik. Lakin cəza hadisələri, ağır hadisələri olduqda isə biz onlara müraciət edirik. Sizcə onlar kimlərdir? Bəli, doğrudan da düzdür, 101 xidmətinin işçiləri. Bugün 101 xidmətinin işçiləri gecə, gündüz, bayram, yağış, sazaq, qış, qar olmasının asılı olmayaraq daima iş başındadırlar. Eləcə də bütün xidmət təşkilatlarının hər birisi iş başındadırlar və onlar qəzalardan, yanğınlardan insanın qurtarılmasına xidmət edirlər. Ömrünün əsas hissəsini odla mübarizəyə həsr etmiş biz bir insanın bugün indi çıxışını sizə təqdim edəcəyik. Düşünürəm ki, bundan sonra müzakirəmizi davam etməyə keçək. Beləliklə, gəlin monitorlara diqqət edək. Əziz tamaşaçılar, sürücülərdən belə bir təlimat soruşulur. Əgər hər hansı bir yol şəraitində və ya hava şəraitində sürücü özünə tam əmin deyilsə, onda avtomaşını saxlamalı və əmin olan şəraitə qədər gözləmək lazımdır. Lakin bir qrup sürücülər var ki, onlar bütün hava şəraitində avtomaşınları inamla idarə etmək tələb olunur. Bunlar kimdir? Bəli, yanğın söndürən avtomaşının sürücüləri. Onlar istənilən hava şəraitində avtomaşını nəinki idarə etməli, avtomaşını inamla idarə etməlidirlər. Əlbəttə, bizim qarşıda qoyulan vəzifələrimizdən birincisi üç növbəli odur ki, xalqın və dövlətimizin əmlakını yanğından qorumaq. Bunun üçün də yanğın avtomobili həmişə saz vəziyyətdə olmalıdır və yanğın hadisəsi yerinə vaxtında, zamanında çatmalıdır. Bunun üçün bizim üçün heç bir hava şəraitinin çətinliyi və yaxud da yol hərəkəti qayda qanunlarının çətinliyi yoxdur. Bizim qarşıda qoyulan vəzifələrimizdən biri də odur ki, yanğın hadisəsi yerinə vaxtında çatmaq üçün hər hansı bir nişanın tələbini pozaq. Bununla bərabər, eyni zamanda əhalinin nəqliyyat vasitələrinin təhlükəsini də təmin etmək qarşımıza məqsəd qoyulub və bunları çalışırıq ki, tamamilə dövlətin bizə qoyduğu qanun çərçivəsində həyata keçirək. Və bir daha qeyd edirəm ki, bizim şəxsi sürücülərimiz, bizim yanğın avtomobillərini, təcili yardım avtomobillərini gördükdə imkan yaratsalar, yol versələr çox gözəl olar. Azərbaycan Respublikasında yanğın təhlükəsizliyi qaydaları haqqında müvafiq sənəd var. Həmin sənəddə buyurulur ki,
müəssisələrdə, yaşayış məntəqələrində insanların təhlükəsizliyi, eyni zamanda obyektlərin təhlükəsizliyi təmin olunmalıdır. Bax, indi belə bir məqamdır, çağırış zəngi gəlibdir və heyət çağırışa getməyə hazırlaşır. Şəki Dövlət Yanğın Mühafizə hissəsi 70 nəfər şəxsi heyəti var, 8 yanğın avtomobili var. Şəki rayon ərazisində baş verəcək bütün yanğın, qəza, bədbəxt hadisələrin hamısına Şəki Dövlət Yanğın Mühafizə hissəsi çıxır və onların tez bir zamanda qarşısının alınmasında iştirak edirlər. Şəki Dövlət Yanğın Mühafizə hissəsi 1930-cu illərə təsadüf edilir ki, Şəki rayonunda Yanğın Mühafizə hissəsi yaradılır. Bildiyiniz kimi, Şəkinin çox böyük ərazisi var. Yaxın aylarda, yaxın günlərdə əlavə 3 dənə kətlərdə bölmə açılması nəzərdə tutulub. Hal-hazırda Şəkidə Dövlət Yanğın Mühafizə hissəsi yeni bina ilə tikilib, təhsis olunub, bu yaxınlarda da açılışı gözlənilir. Şəxsiyyət çox güclə, maraqla bu işə həvəs göstərirlər və öhdələrinə düşən bütün işlərin öhdəsindən tez bir zamanda gəlməyi bacarırlar. Ümumiyyətlə, əsasən bizdə yanğınlar yay aylarında çox olur. Taxıl yığımı vaxtı. Əsasən siqaret satan olur, özləri qəsdən yandırırlar. Əsasən çox olur. 9 ay ərzində keçən ilkənə nisbətən 20 yanğın hadisəsi az olmuşdur. Məsələn, keçən illər 9 ay ərzində 88 yanğın hadisəsi olmuşsa, bu illər bu rəqəm 68-dir. Yəni 20 yanğın hadisəsi az olmuş. Qış aylarında əsasən evlərdə olur. Evləri o tüstü borularının yuxarı çıxması ilə bağlı ən əsas yanğınlarımız olur. İşıq ilə bağlı çox böyük yanğınlarımız olur. Biz çalışırıq ki, vaxtında, tez bir zamanda bunun qarşısını alaq. Çox təəssüflər olsun ki, Şəkidə texnikalar çoxdur. Bizə yanğına getməyə şərait yaratmırlar. Hardan gəldi sürürlər, əsasən bazar ətrafı, avtovağzal ətrafı, maşınları iki cərgə saxlayırlar, biz yanğın yerinə getməyə çox çətinliklər çəkirik. Ümumiyyətlə, bütün növ qış aylarında biz yanğınların hamısını qış mövsümünə qədər hazırlayırıq, yəni onların bütün şinlərinə zəncirlər vururuq ki, qar yağan vaxtı, buz olan vaxtı biz yanğın yerinə tez bir zamanda çatmağımız təmin olunsun. Əlavə olaraq, istəyir qış olsun, istəyir yay olsun, istəyir yaz olsun, payız olsun, bunun bizə heç bir fərqi yoxdur. Biz çox çalışırıq ki, tez bir zamanda yanğının qarşısını alaq, cəmaata ziyan dəyməsinin qarşısını alaq. Qışla da bağlı bir Kanal S-in sosial həyat verilişinə birinci təşəkkürümü eləyirəm və onların vasitəsilə xalqa müraciət eləyirəm ki, maşınlar gedən vaxtı, yanğına gedən vaxtı, maşınlarını siren eşidən vaxtı sağa verib saxlasınlar ki, biz tez bir zamanda yanğın yerinə çataq. Biz hər il Mingəçevir şəhərinə gedirik, orada yarışın iştirakçısı oluruq. Biz keçən də Mingəçevirdə keçirilən yarışlarda döyüş açılışı üzərə biz yanğın mühafizə, Şəki Dövlət Yanğın Mühafizə hissəsi birinci yer tutmuşdur.
bildiyiniz kimi 2012-ci il noyabrdan etibarən Yağın Fövq Hallar Nazirliyinin xətti ilə yağın deposunun tikilməsi başlanmış və 2013-cü ilin may ayında yağın deposunun inşası tamamlanmışdır. Bütün şəxsiyyətin hamımızın bu arzusu idi, çoxdankı arzusu idi, bu reallaşdı. Bugün bir qrup insanları biz sizə təqdim edirik. Bax, onlar da döyüşçülərdilər, onlar da hər gün döyüşürlər. Onlar canlı qüvvə ilə deyil, hərbi texnika ilə deyil, yanğınla döyüşürlər. Siz hazırladığımız sujetə baxdınız. Bəli, yanğınla döyüşən insan bizim həyatımızı qurtarmaq, bizim maddi vəsaitlərimizi qurtarmaq üçün bu insanlar bir an tez, bir an irəli olaraq yanğın yerinə çatmaq istəyirlər. Biz isə onlara mane verədirik. Sosial Həyat Verilişinin keçən dəfəki nömrəsində biz sürücülük mədəniyyəti haqqında danışdıqda elə həmin yerləri seçmiş, həmin yerlər haqqında danışmışdı. Yəni, bazar ətrafı hissələrdə avtomaşınların daha sıx olması və onlar bir sıra avtomaşınlara yol verməməsini diqqət mərkəzinə gətirmişdi. Bugün görürsünüzmü, Yanğın Söndürmə İdarəsinin rəhbərliyi də həmin maşınlardan şikayət edir. Mən üzümü bir daha sizə tutaraq, əziz həmin avtomaşının sürücüləri, gəlin biz yanğın avtomaşınlarına şərait yaradaq ki, onlar bizə bir an tez çatsınlar, bizim köməyimizə tez çatsınlar. Axı bizim hər hansı birimizin darda olduqda onların köməyinə ehtiyacımız var. Bax, Xəqani müəllim, qarşıdan gələn qış fəslinə hazırlıqla əlaqədar nələr söyləmək istəyirsiniz? Texniki hissənin təlimatlarını qurulub işlər. Bu, əsas etibarilə yağından mühafizədə aiddir, yağın avtomobillərinin sürkü materialları ilə, analiz materialları ilə təmin olunmaqdır. Avtomobillərin şinlərinin protektorunun hündürlüyünə nəzarət eləməkdir. Qış mövsümdə, buz dövründə hissələrsi qeyd edildiyi kimi şinlərə zəncirlər qurulmasıdır. Sonra avtomobillərin qarşısını örtüklə örtməkdir, radiator sisteminin qarşısını örtməkdir ki, yəni bunların hamısı texniki hissənin təlimatına uyğun təmin edilir. Sonra otaqların şəraitində, istimə sistemində, Allaha şəkil ayında da qazına təmin edilir. Bu sahədə problemlər yoxdur. Şükələri təmir edilir, o buraxan yerlərdir, kondisioner sistemi sazlığıdır, düzgün işləməsidir, yəni bunlar hamısı təmin olunur. Şəxsiyyətində qış keyin formasının kesilməsi Fövqəladə Hallar Nazirliyinin xidmət rəisinin əmrinə əsasən təmin olunur. Xəqani müəllim, sizə belə bir sualla müraciət edim ki, bax, hal-hazırda Şəki Yanğından Mühafizə İdarəsinin avadanlıqları, texniki xidmət vasitələri imkan verilmi ki, Şəki rayonunda bütövlüklə yanğına qarşı günün tələbləri səviyyəsində mübarizə aparılsın? Bəli, çox şükürlər olsun. Son illərdə dövlət rəhbərliyi, Fövqəladə Hallar Nazirliyi tərəfindən yanğından mühafizənin maddi texniki bazası gücləndirilib. Yeni-yeni yanğın avtomobilləri gəlir, yeni-yeni yanğın söndürmə alətləri ilə təchiz olmuş avtomobillərdir. Ən müasir Avropa ölkələrində, Avropa Birliyi ölkələrində istifadə olunan yanğın avtomobilləridir. Buna görə də, bəli, demək olar ki, baş vermiş yanğınların qarşısını almağa bütün imkanlarımız var. Var. Və bir sual da sizə verəcəm. Əziz tamaşaçılar, siz bilirsiniz ki, 2009-2013-cü ildə regionların inkişafı dövlət proqramı qəbul olunub və çox hörmətli prezidentimiz hər an, hər dəqiqə həmin planların həyata keçirilməsini izləyir. Bax, onun nəticəsidir ki, bugün sizin üçün kadrlarda gördüyümüz yeni formada tamamilə dünya-Avropa standartlarına uyğun ola bilən bir bina tikilib və bir neçə gündən sonra siz ondan yəqin ki, istifadə edəcəksiniz. Bu barədə istərdik fikrinizi bilə. Şəki rayonu rəisimiz qeyd elədiyi kimi ərazisi çox böyükdür. Əhali sahibi ehtimali ilə Respublikada. Yəni, birinci yerdə olmasa da, üçüncü, dördüncü əhali sahibi ilə çox sıx yaşayışı olan əhali sahibi olan rayonlardır. Təəssüf ki, bizim köhnə binamızın şəraiti biraz nasib görülür. Şəraitsizlik idi. Yeni hissə də tikirdi, deponu, yanğın deponu tikirdi. Bu yanğın deposunun tikilişində də əziyyət çəkənlərin hamısına, kollektivlərinə, minnətlərinə bildirirəm. Son dövrə uyğun, müasir dövrə uyğun bu şəraitlər var. Əziz tamaşaçılar, biz əslində bu sujetdə onu diqqət önünə gətirmək istədik ki, bax, Yanğın Söndürmə İdarəsinin köhnə quruluşu və yeni Yanğın Söndürmə İdarəsi.
Bax, yanğınla mübarizə stansiyası, görürsünüzmü, nə qədər fərq var. Bugün Azərbaycanımızın inkişafında, bax, bir o qədər fərq var. Auditoriyama müraciət etmək istəyirəm. Bax, əziz auditoriyamız, bugün biz sizi təsadüfi seçməmişik. Bugün yanğından mühafizə idarəsi yenilənir. Bax, o sizin arzunuz idi mi? Əvvəla dövlət rəhbərinizə və Fövqəladə Hallar Nazirliyinə təşəkkürlüyümüzü bildiririk ki, bizim üçün yeni Avropa stilində hissələrini intikilib Şəki ərazisində fəaliyyətə vermişdir. Və bugün köhnə hissiyə nisbətən bugün müvafiq strukturlarla və döyüş avadanlıqları ilə təmin olunmuşdur. Mən sizin adınızdan deməli, gəlin alqışlayaq bir yeni binanızı, yeni quruluşunuzu və sizə müvəffəqiyyətlər arzulayaq. Bax, siz də yanğına qarşı daimi olaraq profilaktika edirsiniz. İstərdim sizin də bir təəssüratlarınıza baxaq və qışlama ilə bağlı xüsusilə mən sizə çox suallar verəcəm. Buyurun. Çox sağ olun, minnətdaram. Hamıya məlum olduğu kimi Yerli Dövlət Yanğın Nəzarəti Orqanı Fövqəladə Hallar Nazirliyinin müvafiq əmr və göstərişin tələblərinə uyğun olaraq yerlərdə profilaktik tədbirlər görür həyat keçirir. Daha doğrusu, bu profilaktik tədbirlərinin yerinə yetirilməsi yanğın təhlükəsi haqqında qanunun tələblərindən, eyni zamanda Fövqəladə Hallar Nazirliyinin digər əmr və göstərişlərindən, eləcə də Dövlət Yanğın Nəzarəti işinin təşkilinə dair təlimatların tələblərindən irəli gəlir. Əməkdaşlarımız həmişə olduğu kimi İstər yay, istər yaz və eyni zamanda ilin bütün fəsillərində profilaktik tədbirlər görüb həyat keçirilir. Ən ağır fəsillərdən biri yay, eyni zamanda qış mövsümüdür. Hamıya yaxşı məlum olduğu kimi artıq qarşıdan qış gəlir, soyuq, iqlim şəraiti artıq qapımızı döyməkdədir. Ona görə də biz Dövlət Yanğın Nəzarəti orqan əməkdaşlarına çox böyük məsuliyyət düşür. Ən başa məsuliyyətdən biri əhalinin yanğına dair maarifləndirilməsi, eyni zamanda obyektlərdə baş verə biləcək yanğınların qarşısının alınması istiqamətində profilaktik tədbirlərin görülüb həyat keçirilməsindən ibarətdir. Ona görə də biz əməkdaşlar yanğına mühafizə xidmətinin əməkdaşlarından öncə daha dolğun, daha ciddi xəbərdarlıq vermiş olsa, insanları maarifləndirsək, şübhəsiz mühafizə xidmətinin əməkdaşlarının üzərinə güc az düşər. Ona görə də yaxşı bir deyim var, hər hansı bir hadisə baş verdikdən onun qarşısını almaq asandır, nəinki hadisə baş verdikdən sonra onun acil nəticələrindən qurtarmaq. Adından məlum olduğu kimi yanğın, bu dəhşətli fəlakət bir çox hallarda milyonları məhv edir, zədələyir. Ən başçası insanların həyat və sağlamlığına ciddi təhlükə yaradır. Və bu təhlükələrin qarşısının alınması istiqamətində bugün Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Orqanı strukturu bütövlüklə qış mövsümü ərzində ən ciddi tədbirlər görür həyat keçirir. Bəzən görürsən ki, hadisələr zamanı biz sevinirik ki, nə yaxşı bu yanğın hadisəsində insan tələfatı olmadı. Əzizlərim, əgər hər hansı bir yanğın insanın maddi vəsaitlərinin hər birisini əlindən alıbsa, onda insanda psixoloji bir travma olmayacaqmı? Psixoloji bir gərginlik keçirməyəcəkmi? Təsəvvür et ki, ömrü boyu insanın yığdıqları bir dəqiqənin içində məhv olur. Bax, maddi sərvətin alınması, yəni yanğının qucağına verilməsi də insanda belə bir psixoloji travma yaradır. Yanğının yay aylarında bir səbəbləri, qış aylarında isə digər səbəbləri olur. Ona görə də mən fürsətdən istifadə edib bunu söyləmək istərdim ki, Hikmət müəllim, bax, deyək ki, yay aylarında bizə az enerji lazım olursa, təxmini olaraq mən belə demək istərdim ki, yəqin ki, bu dəqiq rəqəmləri siz söyləyəcəksiniz. Deyək ki, yay aylarında bizə 40 megavatlıq Şəki rayonuna elektrik enerjisi lazımdırsa, biz düşünürük ki, qış aylarında bu 60 və yaxud da bəlkə də daha çox megavata yaxın olacaq ki, bu enerjidən insanlar istifadə edəcək. Bax, enerjinin belə artımı, yəqin ki, sizin işlərinizin də artılmasına yəni tələb edir. Qış aylarının yaxınlaşması ilə elektrik şəbəkələrində siz hansı tədbirləri həyata keçirirsiniz? Buyurun. Şəki elektrik şəbəkəsinin istismar etdiyi, xidmət etdiyi ərazidə təxminən dəqiq rəqəm deyim sizə 5 dənə girişi 110 kilovolt, 10 ədəd isə girişi 35 kilovoltluq yarım stansiyalar, 1200 ədəd 16-04 kilovoltluq yarım stansiyalar xidmət olunur. Bu qış aylarında Şəki
rayonunu elektrik enerjisine təmin eləmək üçün 46 megavat enerji lazımdır. Yay aylarında bu rəqəm 29 megavatdır. Onu da qeyd edim ki, biz qış aylarında əhalini elektrik enerjisi ilə təmin etmək üçün saydığım yarım stansiyalarda əsaslı və cari təmirçiləri görürük. Mümkün olduğu qədər tədlərdə elektrik dirəkləri dəyişdirilir, nazirlər dəyişdirilir. 10.04 kV-luq yarım stansiyalar, 6.04 kV-luq yarım stansiyaları cari təmir etmişik. Cari təmir etmişik. 110-35 kV-luq yarım stansiyalar demək olar ki, tam əsaslı təmir olunur. Onu nümun üçün onu da deyə bilərəm ki, axırıncı Şəki, bu gün Şəki 110-35-6 kV-luq yarım stansiyasında 6 kV-luq yaçekalar təmirə saxlanmışdır. Olsun ki, sutka ərzində hər xəttə yarım saat elektrik enerjisi kəsilmişdir. İllərimizlə müqayisə eləsək, görərik ki, bu gün Şəki elektrik şəbəkəsi ilə böyük ciddi problemlər yaşanmış əhalə arasında. Əslində, əziz tamaşaçılar, doğrudan da mən bu sözlərlə razıyam. Yəni, bu gün Şəki elektrik şəbəkəsinin işi ilə ciddi problemlərlə yaxınlaşmırıq, biz qarşılaşmırıq. Doğrudan da insanlar arasında sorğu keçirdikdə buna rast gəlirik. Ancaq yenə də, Hikmət müəllim, bax, Kanal S-in bir devizi var, biz sizə hamıdan yaxınıq. Yəni, biz insanların müraciətlərini dərhal işıqlandırmalıyıq. Yəni, bu bizim xidmət sahəmizə aiddir. Hansı verilişdən asılı olmayaraq. Məsələn, bugün elə bir işıqın fasiləli olması bir sıra insanların bizə zəng etməsinə və belə bir sualın səsləndirilməsinə səbəb oldu ki, əgər indi təmir prosesi gedirsə, bu təmir prosesini yay aylarında aparmaq olmazmı? Bəlkə də doğrudan da bugün sizin hər hansı bir hadisə var ki, o əsaslıdır. Mən istərdim ki, bax, bunu bir izah edək. Mən bunu izah edeyim sizə belə ki, ümumiyyətlə bizim təmir qrafiklərimiz var, qrafikə əsasən aparılır. Biz qışa hazırlaşırıqsa, deməli, payız ayında hazırlaşmalıyıq. Yayında öz təmir qrafiki var, yayda da olsun ki, başqa yarım stansiyalar düşəsli təmirə. Bu cür, ümumiyyətlə, şəhərə xidmət etdiyinə görə, adətən qışa hazırlıqda şəhərə xidmət etdiyinə görə 115-6 kV Şəki yarım stansiyası almışdır. O da yağ açarlardı, cari təmir olunmuşdur belə. O xəddə də məncə çox elektrik enerjisinin verilişi dayandırılmamışdan yarım saat hər xəddə elektrik enerjisinin verilişi kəsilmişdir. Təşəkkür edirik cavabınıza görə. Bax, əziz tamaşaçılar, cavab bu şəkildə oldu ki, yəni həmin müəssisənin iş qrafiki var, qrafika uyğun olaraq geniş təmir işləri yay aylarında, digər təmir işləri isə bax, bu aylarda, payız aylarında aparılır. Bax, bu cavabı siz eşitdiniz. Mən indi Asim müəllimdən soruşmaq istərdim. Bax, qazla əlaqədar, əsasən yanğın proseslərinin ən çox baş verməsinə səbəb olan hadisələrdən birisi də qazın olmaması və insanların daha çox narazı olduğu obyektlərdən birisi də qazın fasilələrlə verilməsidir. Bax, ümumiyyətlə, həm sujetimiz haqqında fikirlərinizi bildirərdiniz, həm də qazın şəhərdə olması, qışa hazırlıq və s. işlər haqqında. Buyurun. Şəki qaz istismar sahəsi 20.385 abonentə və 208 büdcə qeyri-dövlət və sənaye obyektinə xidmət edir. Yəni, əsas vəzifəmiz istehlakçıları fasiləsiz keyfiyyətli qazla təmin etmək, qaz qurğuları, avadanlıqları və xətlərinin etibarlı, təhlükəsiz istismarını təmin etmək. Yəni, mən sözün düzü bu fikirlə razılaşmıram, yəni qazın fasilələrlə verilməsinə. Əlbəttə, qaz sistemi elə bir sistemdir ki, yəni bunu siz də yaxşı bilirsiniz. Yəni, burada məcburiyyət qarşısında müəyyən fasilələr olur. Bu, baş verə biləcək qəzalara görə olur, həm də tədbirlər planına uyğun, yəni qışa hazırlığına əlaqədar görüləcək işlərlə. Sizə məlumdur ki, Şəkinin qaz sistemi, eləcə götürək magistral sistem olsun, ya şəhər daxili, rayon daxili xətlər. Bunlar əksəriyyəti 76-cı ildən qurulan bir xət sistemidir. Artıq təsəvvür edin ki, 40 ilə yaxın bir vaxt keçir. Xətlərindən yəni əksəriyyət hissəsi korroziya uğraması halları, çürüməsi və belə xətlərin tədricən dəyişilməsi, yenisi ilə əvəzlənmə
işleri görülür. Yani bu bugün şehirde görülen, rayonda görülen işler, yani bu hamımızın gözü karşısında olur. Ona göre məcburiyyət karşısında eğer hansısa bir yani yeraltı orta təzyiqli qaz xəttinə yeni qaz xətti qoşulursa, onun yani qaz altında qoşmaq olmur. Məcburiyyət karşısında qazın yani kəsilməsi halı olur. Bu da istər tədbirlər planına görə ya da istərsə qaza hallarında olduqda, yani mətbuat orqanları ilə sizin yaxşı məlumunuz, yani kanlı es vasitəsilə istihlakçılara məlumat ilə verilir bu barədə. Ama təbii qazla bağlı baş verə biləcək bədbaxt hadisələri mən 3 qrupa bölərdim. Partlayış, dəm qazından zəhərlənmə və yanğın hadisələri. Və bunlar mən elə görürəm ki, burada əsasən yanğınla bağlı gedir. Yanğınla olan hadisələr nə ilə bağlı olur? Əsasən qaz cihazlarının nəzarətsiz qoyulması. Qaz cihazlarının uşaqlara özünü idarə edə bilməyən və qaz burğularından istifadə qaydaları ilə tanış olmayan şəxslərə tapşırılması. Özbaşına qaz qurğularının qoşulması, yerinin dəyişdirilməsi zamanı rezim boru birləşmələrindən, yəni qeyri-metal borulardan istifadə olunması. Tüstü rayon daxilində bildiyiniz kimi fərdi evlərdə tüstü bacaları olmadığından tüstü borularından istifadə olunur. Bu borular isə düzgün quraşdırılmır. Yəni bəzi evlərdə bizə yaxşı məlumdur ki, bir soba ilə bir neçə evi isitmək məqsədi ilə aşağı evdən yuxarı evə tüstü borusu tavandan çıxarılır. Tavanın qırağındakı taxta, şam, quru taxta qızır və burada yanğında mühafizə hissələrində mən sözümü yenə təsdiq edirəm. Və bu səbəbli olur yanğın hadisələri. Yəni nəzarətsiz qalması, rezin borulardan istifadə, eyni zamanda tüstü bacasının səhv, düzgün olmayan şəkildə quraşdırılması bu yanğına səbəb olan hallardır. Mən əsas yanğını bu ilə izah edirəm. Amma bir də var ki, partlayışa səbəb olan, yəni tamamilə qazın açıq qalması, yəni və yaxud da ki, sızma halları olur. O da yəni, o özü də bir növ rezim boru birləşmələrinin istifadə olmasını gətirib çıxarır. Dəm qazından zəhərlənmə halları isə qeyri-standart sobaların istifadə olunması, odluqların düzgün, yəni onlar da həmin qeyri-standart olması, yanma prosesinin düzgün getməməsi və tüstü bacalarının vaxtı-vaxtında yoxlanmaması, təmizlənməməsi, çovurmanın olmaması, bunlar da dəm qazına gətirib çıxarır. Və bugün mən televiziyada fürsətdən istifadə edir. Yəni bildirmək istəyirəm ki, bu günlərin yəni hamımız bilirik ki, qaz qurğularının, tüstü bacalarının saz halda saxlanmasına cavabdır ev sahibləridir. Yəni fərdi evlərdə ev sahibləridirsə, binalarda o binaların mülkiyyətin kimə məxsusdursa, o mülkiyyətlə, tutaq ki, mənzil istismar sahəsi məşğul olursa, hansısa bir kooperativ birliyi məşğul olursa, bunlar cavabdır. Və bunlar vaxtaşırı tüstü bacasını, hava dəyişmə kanallarını, vaxtı-vaxtında yoxlamalı, tüstü bacalarının girişlərini, qış aylarında mütəmadi yoxlamaları və ildə bir dəfədən az olmayaraq təmizləyib və yekun sənədini qaz istismar sahəsində təqdim etməlidir. Və bugün Şəkidə bugün mənzil istismar sahəsi tərəfindən bu sənəd təqdim olunmamışdır. Yəni bugün mən bunu yəni fürsətdən istifadə edib deyirəm. Və bugün hamımıza da yaxşı məlumdur ki, binalarda istilik sistemləri olmadığına görə əhali məcburiyyət qarşısında həmin binalarda təbii qazdan, yəni pozuntu hallarına yol verərək, təhlükəsizlik qaydalarını pozaraq, yəni peçlərdən istifadə edir. Və bu bizim tərəfimizdən özünüz bildiyiniz kimi, yəni 6 aydan bir dəfədən az olmayaraq biz texniki baxış keçiririk. Əgər biz texniki baxış keçiririk, bu aradan qaldırırıq. Amma növbəti 6 ay ərzində bunlar üçün yəni fürsət yaranır ki, o işi yenə görürük. Sizə sual verirəm. Əgər siz belə bir dövlət binasında yaşayırsınızsa, kiçik bir uşağınız varsa, onu isitmək üçün şərait yoxdursa, nə edəcək? Mən sizin yeriniz olsaydım, bu sualı müvafiq orqanlara verərdim.
Şəki şəhər icra hakimiyyətinə verərdim, istilik sistemləri idarəsi var. Yəni bunlara verərdim. Bu yəni qaz dairəsinin səlahiyyətinə aid olan bir iş deyil. Məsələ deyil. Yəni qaz dairəsi idarəsinin səlahiyyətinə aid olan məsələləri də biz sizdən soruşacağıq. Bax, məktəblərdə bu gün Azərbaycan Respublikası inkişaf edir. Deməkdir ki, getdikcə bizim texnikalarımız, elmi baxışlarımız da dəyişir. Bax, hal-hazırda son inşa edilmiş 3 məktəbdə 14, 17 və 12 nömrəli məktəblərdə əsaslı şəkildə yanğından mühafizə qurğuları quraşdırılıb. Müasir dövrümüzdə, yəni məktəblərdə, uşaq bağçalarında tikildikdə onların konstruksiyasında son modellərə uyğun yanğından mühafizə qurğuları quraşdırılır ki, hal-hazırda kadrlarımızda siz həmin qurğunu görürsünüz. Qurğu MC64 adında bir qurğudur. Bax, bu qurğunun üzərində onun mühafizə edəcəyi obyektlər göstərilib. A, B, C obyektləri burada mühafizə olunur ki, yanğından daha təhlükəli sayıldığı yerdə həmin mühafizənin deməli xüsusi başlıqları quraşdırılıb. Əgər başlıqlardan siqnallar gələrsə, yəni yanğın qeyd olunarsa, dərhal gördüyümüz bu şiddə xüsusi siqnallar veriləcək və bundan sonra isə şitin ardıcıl olaraq həyata keçirdiyi funksiyalar başlayacaqdır. İndi isə siz qurğuda, bax, burada rus dilində bu deməli şit yazılıb, burada VUK üçün sözü, yəni artıq bu MC64 qurğusu işə hazırdır və o dediyimiz məntəqələrin hər birisini mühafizə edir. Ardıcıl olaraq burada işıqların yandığını görəcəksiniz. Bax, bu tabloya uyğun 9 mühafizə zolağında 9 mühafizə başlığı quraşdırılıb ki, bax, ardıcıl olaraq onların yoxlanmasını görürsünüz. İndi 7 nömrəli başlıq, sonra 8 nömrəli başlıq, 9 nömrəli başlıq, ondan sonra sizə yenidən aparatın deməli başlığına ötürülür ki, heç bir qorxulu siqnal yoxdur. Bundan sonra isə yenidən 1 nömrəli başlıqdan, yəni 1 nömrəli mühafizə məntəqəsindən olaraq başlayaraq başlayır siqnallar, yəni oranın yanğın təhlükəsizliyi qorunmağa. Gördüyümüz kimi müasir dövrümüzdə yanğın təhlükəsizliyindən qorunmaq üçün daha müasir, daha geniş diapazonlara malik olan avadanlıqlar var. Bildiyiniz kimi bizim məktəb müasir tikili olduğuna görə, bizdə qış mövsümü yaxınlaşdığına görə bizdə müasir sistemləşdirilmiş istilik sistemləri var. O baxımdan da bizdə yəni yanğın təhlükəsizliyi, yəni məktəbin tikilişində də müəyyən qurğular vasitəsilə quraşdırılıb və bizdə yanğın təhlükəsizliyi demək olar ki, minimum səviyyədədir. Amma bununla bağlı yenə də bizdə yəni məktəbin tikilişində gördüyünüz kimi, yəni divarlarda obyekt quraşdırılıb müəyyən aparatlar, sistemlər və bundan başqa da bizdə hər bir məktəbədə bizim mərtəbədə təxliyə planlarımız var. Yəni əgər yəni fövqəladə hal, yanğın nəsə baş verərsə, bütün mərtəbələrdə təxliyə planları var və ilk növbədə az yaşlı uşaqların çıxarılması və bundan sonra böyük uşaqların və sonda müəllimlərin təxliyə olunması. Yəni biz dərslərimizdə də bunu uşaqlara başa salırıq ki, ilk növbədə yəni az yaşlı uşaqlar yəni köməksiz olduğuna görə birinci onlar təxliyə olunur, sonra böyük uşaqlar və müəllimlər və bütün yəni sistemlər də aktiv qaydada da işləyir və bütün dərs mövzularında da bunlar uşaqlara tədris mövzusunda başa salınır. Bəzi köhnə məktəblərimiz var ki, hələ də orada yəni köhnə PES-lərdən istifadə olunur. Bu baxımdan da belə məktəblərdə yanğın təhlükəsizliyi, yanğın təhlükəsi daha çox olduğuna görə həmin məktəbin yəni müəllim heyətinə, şagird heyətinə daha yəni diqqətli olmağa, qarşıdan qış fəsli gəlir, daha yəni peçlərə, sobalara daha diqqətlə nəzər yetirməyə xahiş eləyərdim ki, yəni belə hadisələr baş verməsin. Fürsətdən istifadə edərək Kanal S-in sosial həyat verilişi vasitəsilə bütün yəni məktəblərin müəllimlərinə, hər bir rəhbərlərinə bir hərbiçi kimi bildirmək istəyərdim ki, onlar qarşıdan qış fəsli gəldiyi üçün daha diqqətli olsunlar və belə halların baş verməsinə yol verməsinlər.
artıq məktəblərimizdə yeni-yeni avadanlıqlar quraşdırılır. Bu deməkdir ki, biz yeni avadanlıqları istismara buraxır və insanların tələbatını daha yaxşı ödəyə bilirik. Bu, fərdi yaşayış evlərində də hiss olunmaqdadır. Əgər dünənlərin biz fərdi yaşayış evlərinin qızdırılmasında bayaq adlarını çəkdiyimiz sobalardan istifadə edirdiksə, indi gəlin açığını qeyd edək ki, məsələn, bizim qonşumuzda əgər 5 qonşumuz bizim varsa, onlardan 3-ündə kombi dediyimiz, yəni mərkəzləşdirilmiş istilik sistemi tətbiq olunur ki, bu istilik sisteminin də funksiyası ondan ibarətdir ki, yəni bu nisbətən güvənlidir. Bunun qızdırıcı kameraları çöldə quraşdırılmışdır. İstər qaz, istərsə də elektrik təhlükəsizliyinə qarşı başqa qızdırıcı sistemlərə nisbətən daha güvənlidir. Lakin qazın və ya işığın fasiləli olması həmin avadanlığın bizə deyək ki, etibarımızı itirir. Məsələn, bayaqlarım Asim müəllim bir sıra müəssisələrin adını çəkdi, onları qınaq obyekti etdi. Lakin qazın güvənsiz olmaması, yəni fasilələrlə qazın güvən olması bugün kombi ilə olan bir evdə, yəni deyək ki, mərkəzləşmiş qaydada olan istilik sistemi tətbiq olunan bir evdə insanları iki səbəbə vaad edir. Birincisi, həmin yeni olan avadanlıqlara insanların etibarını itirir. Yəni, insanlar etibarını itirir ki, bu avadanlıq mənim evimi güvənli şəkildə isitməyəcək. Onun kiçik körpəsi varsa, bu insan qalacaq. Və bundan başqa, insanlar mütləq də tədbir görməlidirlər ki, əgər qazlar fasiləlidirsə, heç olmasa bizim elə el dilində desək 5 metr odun alsınlar və odun sobası düzəlsinlər. Ona görə ki, fasilə olan müddətdə kiçik uşağa axı başa salmaq olmaz ki, indi qaz yoxdur, indi qazda təmir var və s. Bax, işığın, qazın fasiləli olması, bax, bununla nəticələnir. Bundan başqa, məsələn, bizim elə Kanal S studiyası kimi bir studiyamız yoxdur. Əgər bizdə mərkəzləşmiş sitmə sistemləri qazla işləyirsə, onda bizə iqtisadi cəhətdən bir qiymətə başa gəlir. Əgər işıqla işləyərsə, bu daha artıq, iki qat bizə baha başa gəlir. Bax, əslində mən istərdim ki, bu istiqamətdə sizdən soruşsun. Öyrədiniz konu ki, və bu yönündən olan digər qaz qurğuları avtomatlaşdırılmış mexanizm olan bir qaz qurğusu. Bəli. Yəni, bunları nəzarətsiz qoymaq olar, daim işləyən bu qurğuları nəzarətsiz qoymaq olar. Yəni, qazın verilişi əgər dayandırılıqda ya işıqın verilişi, yəni avtomatlaşdırılmış şəkildə o, yəni, həmin şeyi qapayır və o, yəni, növbəti dəfə qaz verilirsə, yəni, burada problem olmur. Amma belə götürəndə, yəni, mən əvvəl də bunu vurğuladım ki, qazın fasilələrlə verilməsi, yəni, bunu ola bilsin çox adam bir mənalı şəkildə baxmır. Fasilə, yəni, fasilə belə olur ki, hansısa qəza halında. Məsələn, 24 oktyabrda Şəki rayonunda başdan-başa, yəni bütün gün ərzində qaz olmadı. Yəni, bu təmir işlərini qışda olmuyor, yayda aparmaq mümkün deyilmi? Bax, bayaq Hikmət müəllimə dediyimiz sualı sizə də vermək istəyir. Bizim olsun da qaz magistralımız odur. Doğrudur mu siz dediyiniz? Bax, bunu fasiləsiz işlətmək olmaz mı? Mən bir şey deyim, yəni istehlakçılar da bizi yaxşı var, başa düşməlidir ki, yəni o təbii qaz. Yəni, bizə qədər bir neçə texnoloji proseslərdən kesir gəlir. Yəni, biz deyək ki, magistral qaz kəməri ilə gəlir. Yekunda biz, sonda biz Cəfərabad qaz paylayıcı stansiyada yüksək təzyiqdən, orta təzyiqə tənzimlənir. Oradan sonra verilir Şəkiyə. Əgər Cəfərabad qaz paylayıcı stansiyaya qədər hansısa bir magistral kəmərdə, yəni bir qəza halı olursa, yəni, buna Şəki qaz ismat sahəsi zəmanət verə bilmir. Amma bütün hallarda istehlakçılar, istər əhali istehlakçısı, istər qeyri-dövlət, istər büdcə, istər sənaye təşkilatı, hər birinin alternativ yanacağı olmalıdır. Yəni, ehtiyat da yanacağı olmalıdır. Belə forsmajor vaxtlarında, belə qəza hallarında həmin ehtiyat yanacaqdan istifadə edilməlidir. Bax, bu müqavilədə də qeyd olunur. Biz ehtiyat yanacaq dediyimiz, sizin mən qeyd etdiyim kimi, biz qaz satan bir ölkəyik. Azərbaycan Respublikasında qaz satan bir ölkəyik. Mən bir kobud misal çəkəcəm. Bax, 5-6 il bundan əvvəl, əgər Şəki şəhərində biz televiziya xidmətindən danışsaydıq, belə bir xidmət yoxdur. Lakin bugün Şəki şəhərində televiziyamız var. Əgər biz televiziyada necə fəaliyyət göstəririksə, bax, televiziya düşünəcəyik ki, televiziyanın xidməti budur. Yaxşı da xidmət göstərə bilərik biz də. Bax, sizdə də Azərbaycan Respublikası nəinki özünə, digər yerlərə qaz satır. Bugün əgər qaz Azərbaycanda, Şəki rayonunda fasiləli şəkildə verilərsə, mən üzr istəyirəm,
Siz qeyd edirsiniz ki, yəni buna hər kəs alternativ şəkildə bir yəni enerji mənbəyi alsın. Axı biz onun əleyhinəyik ki, bugün Şəkidə odunlar olmasın. Yəni meşəmiz qırılmasın. Bu insanların bütün dünyanın mübarizə etdiyi, yəni konstitusiyamızın maddəsində belə bir şey var ki, ekologiyaya qarşı hər kəs mübarizə etsin. O cümlədən sizin idarədə, yanğınla mühafizə də. Və bundan başqa, konstitusiyamızın bu 78-ci maddəsidir. Və bundan başqa, mən istərdim ki, bilirsinizmi, sizin müəssisənizin bilavasitə baş mühəndisinin bu vəzifələridir və o qazı ardıcıl olaraq təmin etməyə burada borçludur. Düşünürəm ki, belə işləri yəni yay aylarında görmək və bundan başqa bir sıra qaz xətlərində, ayrı-ayrı şkaflarda bir sıra aylıq, kvartallıq, belə deyirlər, yəni rüblük və illik texniki xidmət işləri həyata keçirilməli, onlar təmizlənməli, insanlara lazımi şəkildə qaz verilməlidir. Mən qazdan söz düşmüşkən bir məsələni də qeyd etmək istəyirəm. Bizə, yəni ünvanladığı suallardan birisi də budur ki, bax, qaz deyək ki, getdi. Müəyyən müddətdən sonra qaz gəldikdə, bu işıqda və digər avadanlıqlarda yoxdur. Bir neçə dəqiqəlik, deyək ki, evdə 5-10 dəqiqəlik hər bir sayğac adi atmosfer havası ilə işləyir. Yəni, bu müəyyən pul yadır. Bunun düşünürük ki, inkişaf etmiş ölkələrdə qaz şkaflarından buraxılması üçün kranlar var və belə atmosfer havası, hətta biz kimya fənnindən də bilirik ki, içinin birə nisbətində qaz əgər təbii qazla hava birləşərsə, bu cüzdü partlayışa səbəb olabilir. Bax, bir gün hal-hazırda bütün evlərimizdə belə havanın çıxması, sayğacların bu şəkildə işləməsi hər kəsin narazılığına səbəb olur. Bu da sizin yəni xidmət hissənizin xüsusilə baş mühəndisinin vəzifələrinə aiddir. Mən istərdim ki, bax, bunu da cavablandıraq. Bax, tamaşaçılarımız bundan narazılıq edir ki, qazı ayda əgər 3-4 dəfə söndürəriksə və yenidən yandırdıqda bir neçə dəqiqə müddətində sayğac işləyir. Deyək ki, hər evdən ən azı, deyək ki, 10 qəpik. Görün, bu nə qədər qiymətə başa gəlir. Bu nə qədər abunətlərimiz var. Axı, bu normal bir şey deyil. Bax, bu sizin xüsusilə mühəndisinizin vəzifəsidir, doğrudurmu? Ayrı-ayrı yerlərdə sizdə insanlar var və bu havanı buraxmaq lazımdır. Sizə buna nə deyirsiniz? Bax, insanların bu sorğusuna necə cavab verməlisiniz? Mən, yəni, qaz sistemində uzun müddət işləyən adam kimi öz şəxsi fikirlərimi deyə bilərəm. Ola bilsin ki, kimsə mənim fikirlərimlə razılaşmaz, yəni, mən onlar heç haqqlıdır. Amma, yəni, buna belə yanaşaq, mən əvvəl dedim, yəni qaz sistem bura pillələrlə gəlib. Deyək ki, magistral qaz kəmərindən, yəni sualımı tam aydınlıq gətirmək üçün istəyirəm onu izahat verəm. Qaz paylayıcı... Həmin magistral qaz kəmərlərində təqribən diametr 50 sm-ə bərabərdirmi? Bəli, diametri 530. Adı qaz kəmərlərində heç olmasa bir 10 sm-ə siz 100-lik turba deyərsiniz də buna? Bəli. 100-lik borulardır, 10 sm. Bax, bu qədər mən əslində diktatora çəkmək istəyirəm. Bu qədər havanı insanlar özlərinin sayğaclarından buraxacaqlar. Yox, bax, bura mən bildim. Onu demək istəyirəm. İndi əgər icazə versəz, mən buna izahat verim də sizə. Bu, əhalidə belə bir fikir formalaşır ki, elə fikir formalaşır ki, yəni qaz veriləndə bu magistral kəmərdən üzü bu yana bütün hava gəlir. Yox, əslində belə deyil. Hər bir stansiyada əgər qaz magistral qaz xəttində qəza olubsa, o qəza aradan qaldırılan sonra qaz paylayıcı stansiyalarda sveçalar, şam deyirlər. Bəli. O şamdan buraxılır hava. Yəni ta o qaz gəlib çıxanə qədər o verilmir. Tam qaz gəlib çıxandan sonra verilir. Və eyni zamanda tutaq ki, Cəhvərabadla Şəki arasında xəttdə qazı bağlayan halda biz qaz kranı bağlanır, balon şəklində qaz orada da qalır. Əgər biz rayonda iş görürüksə, mən sizə yəni olduğunu deyirəm, real. Yəni bu sualı məndən də böyükləri var, yəni işini bilən adamlar var. Əgər rayon daxilində biz iş görürüksə, həmin o qaz sənzimləyici şkaflar ki var sizin, onlar orta təzyiqlə işləyir. Yəni aşağı qaz azalanda həmin xəttdə olan qaz gəlib klapanı qaldıra bilmir. Qaz avtomatik qalır oturmanın içində. Bəli. Bizdə sorulan xətlər hansılardır? Şqafdan sonraki məhəllələrdə 50 diametri, 76 diametri, millimetri diametrin xətlər var. Şqaflardan ki, evlərə gəlir. Həmin xətdəki qaz, əhali ki, o axıra qədər onu işlədir, o qaz qurtarır və sorulur. O da sözsüz ki, bunun içində hava olmalıdır. Burada, yəni, havasızda bu mümkünatı olan işdir. Bəli. Sonra qaz gələndə
həmin o kiçik diametrdəki turbaları o havanı vurur gətirməli. Yəni burada 500 mm-lik yox, 50 mm-lik, 76 mm-lik, 40 mm-lik işləşməli. Yəni bunu da həcim etibarına vuranda, yəni əhalidə bu boyda, mənim, bu boyda xof da yaratmaq lazımdır. 50 mm-lik üzr istəyirəm. 50 mm-lik turbanın ən kəsiyini hesabla, 1 kilometrə vur. 3 kub qaz çıxar bunun içinə. 3 kub, 30 qəp. Ya bunu 3 kubu vur 10 min metrə, 10 kilometrə vur. Bu nə eləyir? 30 kub da, məsələn 300 kub. Yəni bu 20 min abonentə 300 kub qaz əgər gedirsə, onu böləndə heç qəpiyin də yararsın. Yəni bu dərəcədə şişirtmək də mən buna düzgün baxıram. Qasım əlim, mən həqiqəti şişirtmirəm. Yəni bugün bizə olan tamaşaçıların sözlərini biz sizə çatdırır və ondan sizdən izah istədik ki, yəni bugün insanlarımızın hər birisi sağaçları qoyublar və insanlarımız bilirsiniz ki, gün və gün hər kəs inkişaf edir və bizim insanlarımız nəinki adi şeyləri, hətta texniki, bugün kibernetikanın da texniki vasitələrini araşdırmağı bacarırlar. Ona görə də, bax, praktiki olaraq, yəni əməli işdə, əgər bugün insan qazı açırsa, hər qaz buraxlananda, yeni qaz gələndə qazı açırsa, buradan hava çıxacaqsa, mən düşünürəm ki, mənim izahım ona lazım deyil. Bax, bu şəkildə. İndi isə biz istərdik ki, bax, siz işıqla uzun müddətli işləyirsiniz, yəni işıq satışı ilə məşğul olursunuz. Yəqin ki, sizin də özünüzün çətinlikləri var, qarşıdan qış fəsli gəlir. İstərdim ki, siz də bir müzakirələrimizə qoşulasınız. Qış fəsli ilə əlaqədar abonentlərlə iş biraz daha da gərginləşir. Yəni, götürəndə yay aylarında bayaq hikmət müəllimə ərz elədiyi kimi daha çox enerjidən istifadə olunur, az enerjidən istifadə olunursa, qış aylarında daha çox enerjidən istifadə olunur və söz yox ki, bu da həmin satış tərəfdən məbləğə təsir göstərir ki, belə suyunu təbii götürəndə 10 manatda enerjidən istifadə edirsə yay aylarında, bu qış aylarında 15-20, bəlkə 25-30 manata gəlir çıxar, haradasa və yaxud da kombi sistemindən istifadə edirsə daha çox gəlir çıxar. Bu da söz yox ki, satış şöbəsində bizdə çətinliklər yaradır. Deyək ki, birdən daha abonentlərlə götürəndə, sorğu aparanda, mülahizə edəndə hər hansı bir abonent ki, bəs qış aylarında biz yayındırırıq, işıqdan istifadə edirik. Bu istifadəni biz yay aylarında ödəyərik, yəni belə suallara, belə yəni, qarşılıqla rastlaşırıq. Sonra deyək ki, bir gün 5 manat, 10 manat borcumuz var. Hətta 30 manat borcumuz var. Bunun ötəri niyə bizə tələb qoyulur ki, məsələn, bu ödənilsin? Belə götürək ki, 35 min, ən azı götürəndə 35 min bizim əhali fərdi məişət abonentimiz varsa, hələ mən qeyri əhali abonentlərinin ərz eləmirəm, qeyd eləmirəm. Hərəsində 1 manatdan belə deyə, satışda pul qalırsa, bu 35 min manat deyən şeydir. Böyük bir məbləq olur. Böyük bir məbləq. Digər tərəfdən, bugünlər hər hansı bir biz istismarda bəzi işlərimizi görmək istəyiriksə, biz əlbəttə ki, birinci bu satışdan başlayacaq. Biz enerji pulunun haqqını yığa bilməliyik ki, cəmaatdan, əhalindən işimizi elə qurmalı yox ki, biz pulu yığa bilməliyik ki, sabah da həmin puldan yerə gəlsə istifadə olunsun, lazımı dayaqlarımız alınsın, lazımı təmir işlər aparılsın. Bu da bir tərəfədə gəlirlə bağlanan istismar işinə, bir iki mövzuya gəlir toxunur ki, deyək ki, lazımı təhlükəsizlik işləri görə bilər. Yəni, burada hamısı bir-birinə bağlı, qarşılıqlı görünən işlərdir. Söyləyəcək, çətinliklər var, amma şüralda haradasa bu çətinliklərə baxmayaraq işimiz nöqtəsindən haradasa gəlinir, yəni, işimizi qura bilirik. Yəni, razısız işləyirsiniz? Şükür, razıyıq. Bugün insanlara işığın və ya qazın fasilələrlə verilməsi, işığın voltajının bir nisbətən aşağı olması və ya qazın təzyiqinin nisbətən aşağı olması, gecə və gündüz qazın təzyiqinin oynaması və s. hadisələr artıq insanların yeni texnikalardan istifadə etməsinə əngəllər törədir və nəticə etibarilə yanğınlar baş verir ki, bax onda biz bunlara müraciət edirik. Bugün biz yanğının fəsadını göstərdik və istəmədik ki, belə hadisələr olsun. Qış mövsümünün yaxınlaşması ilə əlaqədar bir sıra məsələlər aktuallaşır. Ən aktual məsələ isə yanğın təhlükəsidir. Bax, mən istərdim ki, bizim bu hal-hazırda olduğumuz bu obyektin özünün timsalında siz yanğın zamanı nə etməli sualına əyanı surətdə cavab verəsiniz. Yerli Dövlət Yanğın Nəzarəti əməkdaşları
obyektlerde ilk növbədə baş verəcək yanğınların karşısının alınması istiqamətində tədbirlər həyata keçirir. Bununla bağlı maarifləndirici söhbətlər aparır və insanları maraqlandıran suallar cavablandırır. Ən başçası obyektlerde olan, mövcud olan daxili yanğın vəsaitlərindən, avadanlıqlardan düzgün istifadə etmək, baş verə biləcək yanğın zamanı insanların hərəkəti, onların təhlükəsiz obyektdən mühafizə olunması, müdafiə olunması və mövcud olan ilkin yanğın söndürmə vasitələrindən, vəsaitlərindən bacarıqlı istifadə etməsidir. Onların başçası bugün Kanal S studiyasında quraşdırılmış olan daxili yanğın su qranının qarşısında dayanmışıq və mən bununla bağlı sizə məlumatlar verəcəm. Eyni zamanda nümunəvi obyektlərdən biri olaraq Kanal S-də quraşdırılan yanğın xəbər verici siqnalizasiya sistemi və eyni zamanda ilkin yanğın söndürmə vəsaitlərindən burada işləyən əməkdaşların necə istifadə qaydaları barədə sizə əyan olaraq mən göstərəcəm. İndi əsləhət isə gəlib bu barədə sizə göstərim əyan olaraq. Bu şlanqın bir hissəsi qoşulur yanğın kranına. Daha doğrusu 2-3 nəfərin olduğu zamanda istifadə etmək daha məqsədə uyğundur. Ona görə ki, bir nəfər bu yanğın şlanqını özü ilə aparır. Burada belə bir ciddi bir şey yoxdur. Sonra burada olan yanğın lüləsi adlanır. Bunu başlığa bağlanaraq bir nəfər yanğın baş verən istiqamətə yönəldir. Digər ikinci şəxs isə gördüyümüz bu kranı açır və artıq işlək vəziyyətə düşür. Bunun işə düşmə prinsipi birinci mərtəbədə yerləşən nasos stansiyadır. O, avtomatik olaraq işə düşmə nəyinə malikdir, qabiliyyətinə və yanğının söndürülməsi 20 metr məsafədə yanğının baş vermiş olduğu əraziyə yanğını hər bir şəxs söndürməyə qadirdir. Bunun təxminən atmosfer gücü 5-7 atmosfer təsirindədir. Ona görə də əlavə bir nəfərin də köməyə ehtiyac duyulur yanğının söndürülməsi zamanı. Daha doğrusu bunu ilk növbədə yanğın o vaxtı yanğın söndürmə xidməti gələnə qədər artıq yanğının baş vermə bir ərazisini söndürməyə qadirdir. Yəni ehtiyat zapas, ehtiyat kifayət qədər su ehtiyatı burada var. İlk növbədə işçiləri otaqdan çıxarılması, işlə məşğul olmaq, nəhayət yanğın söndürmə xidmətinin gələnə qədər yanğın söndürmə vasitələrindən bacarıqla istifadə etməklə yanğını söndürməyə cəhd etmək və nəhayət yanğın söndürmə xidmətini qarşılamaq və yanğının harada, hansı şəraitdə baş verdiyi barədə onları məlumatlandırmaq vacib məsələlərdən biridir. Beləliklə, Adil müəllim, biz sizə təşəkkür edirik. Yəni, bu qurğunu studiyaya gətirə bilmək olmadığı üçün ona izah etdiniz. Lakin elə qurğu var ki, onu studiyaya gətirmək mümkündür. Yəni, bax, bu şəkildə belə bir qurğu var. Bu, hər yerdə quraşdırılır və bu qurğudan necə istifadə etmək lazımdır? Bu, adi tozlu odu söndürəndir. Çəkilərinə görə müvafiq nələrə bölünür. 5 kiloqramlıq, 6 kiloqramlıq, 8-10 və bunlar əllə daşınan odu söndürəndir. Bu, işlətmə qabiliyyəsi o qədər... Belə qurğular hətta avtomaşınlarda da olur. Bəli, avtomobillərdə qoyulur, xüsusi qaz, karbon oksidlər. Onların iş prinsipi eynidir. Bəli, UGD-kısır odunu balonlardır, daha doğrusu. Avtomobillərin və nəqliyyat vasitələrinin növündən asılı olaraq, eyni zamanda bina və tikililərin hər birinə, kitabxanalarda nəzərdə tutulan odu söndürənlər, məsəl üçün, yanacaq doldurma məntəqələrində qoyula bilməz. Avtomobillərdə baş verən yanğınların söndürülməsində olan odu söndürənlər idarə müəssisələrdə qoyula bilməz. Hər bir binanın və eyni zamanda obyektlərin növünə uyğun olaraq bu odu söndürənlər seçilir bəli, və münasib yerlərə alınır, qoyulur. Burada elə bir çətin, mən dəfələrlə olduğum zaman idarə müəssisələrdə İlçin yanğın söndürmə vasitələrinin bacarıqla istifadə etmək qaydalarını əni olaraq öyrətmişəm. İndi bura yəqin ki, çöl şəraiti olsa tam təbii olaraq mən bunu göstərərdim, işlətmək lazımdır. Ancaq sadə bunda bir prinsip var, bu açar var burasında. Bu açarı çıxardıqda bunun yəni işlənməyən bir vəziyyətdə olduğunu göstərir. Yəni tam təzədir, işə yararlıdır. Tam təzədir, bəli, yararlı vəziyyətdədir. Lakin bu açarı çıxardıqda açar. Yəni, adi bir nədən ibarətdir, sadə bir prinsipli. Çıxardıqda bu artıq işlək vəziyyətdə olur. Çıxarırıq bunu, salırıq kənara, sonra bu hissəsini çıxarırıq və yanğının baş verdiyi istiqamətə yönəltməklə bu əlimizin altında olan, necə deyirlər, uşaqı? Basmaq kifayətdir. Basmaqla, bəli, onun içərisində olan
qaz daxilində olan paraşoklu, daha doğrusu tozu yanğın baş verən istiqamətdə söndürməyə qədər. Təxminən 2-3, hətta 5 kvadrat metr ərazidə ilkin baş vermiş yanğını söndürməyə qadir olan bir qurğudur. Müasir devirdə dünyanın hər bir ölkəsində, yəni yayılmış bir opsiyonlarındır. Toz şəkilində bu. Bəli, toz şəkilində və onun içərisində qaz var. Yüksən membrana qatılır, bir qatılır, bunu bastıqda o deşilir. Deşilə içərisində olan tozu bu şlank vasitəsilə istənilən istiqamətdə yönləndirir. Bütün yanğın proseslərində bundan istifadə etmək var. Bəli, elektrik hətta və yaxud və s. Elektrik keçirliyi bunda da varmı? Bəli, 10.000 volta qədər elektrik enerjisində baş verən yanğınları söndürməyə qadirdir. Yəni bütün istənilən şəraitlərdə əziz tamaşaçılar, bax belə qurğulardan istifadə edə bilərsiniz. Həmin qurğunu deyildiyi kimi, yəni məhdudlaşdırıcı halqasını çəkirsiniz. Ondan sonra isə klapanı işə salaraq oradan çıxan deməli toza şərait yaradır və həmin tozu xüsusi ucluğun yönləndiricinin köməyi ilə yağın istiqamətinə yönəltməklə 2-5 kvadrat metr ərazini mütəxəssis söylədi ki, yanğından mühafizə etmək olar. Bəli, bir şey də qeyd etmək istədim Rəhman müəllim. Deməli biz buna ümid bəsləyib, şübhəsiz bu dünyanın ən inkişaf eləmiş dövlətlərində, hətta evlərdə də var. Biz bugün bunu çatmamışıq ki, yaşayış evlərində belə bir opsiyonların qoyulmasına. Lakin bəzi qonşu əcnəbi qonaqlar gələn zaman, hətta qaldıqları evdə bunları tələb edirlər, alırlar ki, evdə ilçin yansı dövəsə. Şey hətta qalmırlar evdə. Ancaq bizdə indi zaman dəyişir, vaxt dəyişir. Bir tərəfdən maddi çətinliklər, digər tərəfdən müxtəlif çətinliklər və insanların maarifləndirmə işində də müəyyən, bizim də tarzı deyək ki, ola bilsin. Bax elə bu verilişimizin missiyası ondan ibarət. Əziz tamaşaçılar, bax belə qurğu ilə 2-5 metr söylənildi ki, ərazidə yanğınları söndürmək olar. Və düşünürsünüz ki, əgər evimiz 100 kvadratdan və ya 150 kvadratdan ibarətdirsə, onda 2-5 metr nə edəcək? Ancaq əgər yanğın törənən başlanğıc 2-1 kvadrat metrdən hesab edin ki, başlayır. Əgər yanğının başladığı anda belə bir qurğunuz olarsa və ya avtomobildə hər hansı bir yanğın təhlükəsi ilə üzləşərsinizsə, belə bir qurğu əl altında ola bilərsə, onda başlamaqda olan, yəni gələcəkdə 100-150 kvadrat metr yanğın yarada biləcək səbəbi siz burada aradan qaldırmış olarsınız. Ona görə də gəlin belə şeylərdən, yəni bu qurğulardan, yanğında mühafizə qurğularından biz də istifadə edək. Heç də söyləməsinlər ki, hər hansı bir əcnəbi ölkədən gələn insan bunu istifadə edir. Şəxsən mən bunu eşitmək istəmədim. Bir azərbaycanlı kimi istəyirəm ki, bizim də bax belə mədəniyyətimiz həmişə yüksəkdir və yüksək şəkildə də qalsın. Bir daha əziz tamaşaçılar, bugünkü verilişimizin məqsədi ondan ibarət idi ki, bax qəza halları yaradan səbəblərin bir neçəsini sadalayaq, yanğın proseslərinin doğrudan da dəhşətli olduğunu göstərək və bu dəhşətə qarşı hər birimizdə profilaktiki tədbirlər həyata keçirilməsi imkanları olsun. Gəlin belə imkanları biz bir daha həyata keçirək. Kiçik ailəyə bənzəyən Şəki şəhərimizdə bir sıra məsələləri müzakirə etdik. Nəzərə alın ki, bugün istər işıq idarəsi, istər qaz idarəsi, istər yanğınla mühafizə idarəsi, istərsə kanalist, istərsə də digər ictimai təşkilatlar elə bizik, bax bu ailənin üzvləriyik. Bugün nə isə bir şey dediksə və nə isə bir şey eşitdiksə, çalışaq ki, həmin profilaktik tədbirləri həyata keçirək. Beləliklə, sosial həyat verilişinin bu nömrəsi də başa çatır. Əgər hər hansı bir sosial mövzunuz varsa, həmin mövzunu biz öz verilişimizdə işıqlandırmağa hazırıq. Gələn görüşlərə qədər deyirik.